Metronun 28 may stansiyasında fövqəladə hadisələrə hazırlıqla bağlı təlim keçirilib. Şərti yanğın hadisəsi ilə əlaqədar operativ kəşfiyyat və əməliyyat şəraitinin qiymətləndirilməsi işləri apardıq. Xilas etmə vasitələri tətbiq edilməklə metropoliten əməkdaşları ilə birlikdə qatardan sərnişinlər təxliyə olunub. İlkin tibbi yardım göstərilib. Uğurla keçən təlimdən sonra nəticələr müzakirə edilib. Təlimə Fövqəladə Hallar Nazirliyinin ümumilikdə 7 ədəd texnikası və 50 nəfər şəxsi heyəti cəlb olunub.